Bundan əvvəl də Rusiyanın sözçüləri, o təbliğatın əsas aparıcı şəxsləri, rəsmiləri deyirdilər ki, Krım onların qırmızı xəttidir. Nə oldu? Krımdakı 150 hərbi obyekt sanki qoyulub xəritə qarşısına Ukrayna rəhbərliyi tərəfindən bir-bir sıradan çıxarılır. Oradakı aerodromlar, oradakı hərbi bazalar, ambarlar, gəmilər, demək, hava hücumundan müdafiə sistemləri, hamısı sırası ilə həmin Atakams raketləri ilə, Storm Shadow raketləri ilə, skalplarla sıradan çıxarılır. Nə oldu? Nə edə bildilər Rusiyada buna qarşı? Heç nə. Gücləri ona çatıb ki, indi Qara Dəniz donanmasının qalan gəmilərini Rusiyanın nəzarətində olan digər uzaq limanlara daşıyıblar, Novorossiysk və digərlərinə və deməli, hansı təyyarə, helikopter, vertolyotlar vurulmayıbsa Krımda onları da uçurdu Rusiyanın dərinliyindəki aerodromlara daşıyırlar. Bu qədər. İndi də artıq bir neçə gündür Amerika silahları ilə və Avropa silahları ilə Ukrayna özünə sərhəd məntəqəsində təhlükə yaradan hərbi obyektləri vurmağa başlayıb. Hələlik yavaş-yavaş Rusiyanı alışdırırlar buna, ona görə də az sayda hərbi obyektlər vurublar, hər dəfə belə edirlər. Amma bir müddətdən sonra həmin Atakams raketləri ilə, digər deməli Böyük Britaniyanın, Fransanın raketləri ilə bütün o 250-300 kilometrlik məsafədəki hərbi obyektlər vurulub sıradan çıxarılacaq. Və artıq hamı yol gözləyir ki, F-16-lar gəlməlidir. F-16-ları Ukraynaya verən dövlətlərin də demək olar ki, hamısı elan edib ki, heç bir məhdudiyyət qoymuruq, Rusiya ərazisindəki hərbi obyektləri də F-16-lar vuracaq. Beləliklə, faktiki heç bir qırmızı xətt qalmayıb. Yalnız indi hələ də ABŞ deyir ki, yaxın əraziləri vura bilərsən, sərhəddə yaxın əraziləri haradan ki, Xarkova atəş açır Rusiya, amma dərinliklərini mənim silahımla vurma. Yaxşı, dərinlikləri İngiliz silahı ilə vurarlar, Fransız silahı ilə vurarlar. Bəs Rusiyanın cavabı nə olacaq? Rusiya hansısa bir kəskin cavab verə bilməyəcək. Nəyə görə? Çünki Rusiya artıq edə biləcəklərini eləyib. Baxın, Rusiya Ukraynaya qarşı savaşa başlayanda təqribən 7000-dən biraz artıq raketi vardı. 7000-dən artıq raket atılıb Ukraynaya. Hədəfə dəyəni dəyib, dəyməyəni vurulub, amma artıq raketlər yoxdur. Yalnız hər ay istehsal elədiyi raketləri ata bilir Rusiya. Baxın, təkcə hələ Ukrayna ilə savaşda hər ay uzaqbaşı 200 gün, bir de, belə deyək də, obrazı desək, raket günü elan edirlər. Bir ay ərzində istehsal elədiklər raketləri 2-3-4 gün ərzində atırlar, növbəti istehsalı ehtiyatı yığana qədər deməli Ukraynada sakitçilik olur. Yaxşı, bu başqa nə edəcəksən ki, indi bəs sakşı vurmaq istəsən, həmin o logistik mərkəz olan Polşanı, başqa Avropa ölkələrini vurmaq istəsən, nə ilə vuracaq sanki? Yaxud silahların istifadəsi baxımından. Demək olar ki, Rusiya sərəncəmində olan bütün silahlardan istifadə edib. Hətta gəmilər əleyhinə olan demək, raket sistemlərini, bastionları da modifikasiya ediblər, quru hədəfləri vurmaqdan ötürü onları da istifadə ediblər. Bütün müasir silahlardan, həmin o xəncərdir, İskəndərdir, Kalibrdir, Sirkondur, hamısından istifadə edirlər. Bir şey saxlamış olsaydılar indiyə qədər Rusiya, deyərdik ki, aha, bax, bundan sonra mən Sirkonlara əl atacağım. Tax ki, nə bilim, Kalibr raketlərini indi başlayacağım istifadə eləməyə. Yəni, eskalasiya üçün, gərginliyin artması üçün artıq Rusiyanın heç nə yoxdur ki, o istifadə eləməsin. Strateji bombardmançılardan uzaq məsafədən raketlər atır. Özünün sərəncamında olan ən müasir döyüş təyyarələrinin Su-34-lərdən, Su-35-lərdən istifadə edir. Ən ağır ton yarımlıq bombalarını Ukraynaya atır. Yəni, Rusiyanın nəyi qalıb ki, istifadə eləməmiş, indi güyə hirslənib ondan istifadə eləsin. İndi bircə əllərində qalan həmin bu taktiki nüvə silahıdır. Amma o taktiki nüvə silahı ilə artıq heç kimi qorxutmaq olmaz. Zaten qorxsaydılar, həmin o qırmızı xəttə hörmət edərdilər. Nəyə görə qorxmurlar həmin o taktiki nüvə silahından? Çünki hörmətli izləyicilərimizin yadında varsa, bu barədə mən bir dəfə danışmışam, 2022-ci ilin payızında da o Rusiya ordusu ki, qaça-qaçla gedirdi, təkcə Xarkov istiqamətində 500 tank qənimət olaraq ələ keçirdi Ukrayna ordusu. Yəni, elə sürətlə qaçırdılar ki, cəbhə xətti çökmüşdü. Deməli, həmin kampaniya dövründə Rusiya qalmışdı naçar, heç nə eləyə bilmirdi.
O zaman baş qərargahda Putinlə birlikdə müzakirə eləmişdilər ki, bəlkə biz bu taktiki nüvə silahından istifadə edək Ukrayna ordusunun bu hücumunu dayandırmaqdan ötürü. O zaman deməli ABŞ da müzakirə eləmişdi əks tədbirini və əks tədbirini elan eləmişlər. Əvvəlcə şəxsən demişdilər Rusiya rəhbərlərinə, sonra da bunu mətbuat qarşısında elan eləmişdilər ki, əgər Rusiya nüvə silahından, taktiki hələ nüvə silahından istifadə eləsə, o zaman ABŞ mütləq Ukrayna ərazisində və Qara Dəniz donanmasında olan bütün hərbi obyektləri təqribən 2 saat ərzində vurub sıradan çıxardacaq. Baxın, nə qədər böyük iddialı açıqlamadır. Amma nəyə görə, məsələn, Rusiyadan səs çıxmadı ki, eləyə bilməzsən, bu sənin başın üçün deyil, misal üçün də bunu bənzər, niyə bir sərt cavab olmadı? Görün, özlərindən balacalarla, zəiflərlə mübahisə eləyəndə necə sərt danışırlar? Ona görə ki, hesablamışdı mütəxəssislər ki, sadəcə Aralıq dənizindən atılacaq 1500 tamaqap raket, Amerikan raketləri, 1500 önəmli hədəfi həmin o deyilən 2 saatin ərzində sıradan çıxarıb, Rusiyanın Ukrayna ərazisində yerləşdirdiyi həmin o hərbi gücü və donanmanı bir neçə saatin ərzində sıradan çıxarda bilər. Yəni, bu qədər güc fərqi var. Ona görə də indi Rusiya bilir ki, əgər o taktiki nüvə silahından istifadə eləsən, ABŞ-ın və müttəfiqlərinin cavabı nə olacaq? Bu baxımdan hesab edirəm ki, Rusiyanın hansısa daha sərt tədbirlər görmək imkanı yoxdur. Daha çox Rusiyanın öz daxilində kütləvi informasiya vasitələri, öz əhaliləri üçün internetə çıxışı olmayan, yeri gəlmişən indi Rusiyada çox sərt senzura var və məcbur edirlər ki, insanların çoxusu yalnız dövlət televiziyaları vasitəsilə xəbər öyrənsinlər. Çox saylı sosial şəbəkələr qadağan edilib Rusiyada və internetə çıxış da məhdudlaşdırılıb və ona görə də indi insanları, Rusiya vətəndaşlarını məhkum ediblər ki, xəbəri dövlət televiziyalarından alsınlar. Və həmin o dövlət televiziyalarında asıb kəsirlər qərbi ki, bax, bizi məcbur eləsəz, biz nüvə silahına əl atacaq. Özləri bilirlər ki, onu eləyə bilməzlər. Onu eləsələr, Rusiya üçün bu dəhşətli nəticələr verənlər. Ona görə də Rusiyanın hansısa ciddi bir əks tədbir görəcəyini mən təsəvvür eləmirəm. Sadəcə ona görə ki, belə bir resursu yoxdur. Yəni, olsa təbii ki, eləyər. Amma nə eləyə bilər ki, Rusiya? Nəyi indiyə qədər istifadə eləmir ki, bundan sonra istifadə eləyəcək? Zatən Peterburq forumunda Rusiya prezidenti Putin buna qismən cavab da verdi. Nə dedi? Dedi ki, bir halda ki, qərb ölkələri bizi vurmaq üçün Ukraynaya ölümcül raketlər verirlər. O zaman biz də düşünəcəyik ki, qərbin düşmənlərinə müasir silahlar verək ki, onlar da qərbi vursunlar. Yəni, demədi ki, biz qərbi vurarıq. Demədi ki, həmin o raketi kim ki verəcək Ukraynaya, biz o raketi istehsal edən ölkəni vuracaq. Tutaq ki, nə bilim, o raketi Ukraynaya gətirən ölkəni vuracaq. Logistik mərkəzləri vuracaq. Bunu deyə bilmədi. Və bu başa düşüləndir. Qüvvələr nisbəti çox fərqlidir. Amma nə dedi? Dedi, biz də sizin düşmənlərinizə müasir silahlar verərik. Bəs qərblə indi bugün açıq-aşkar vuruşan kimsə varmı ki, sən də ona verəsən həmin o müasir silahları? Müasir deyəndə ki, Rusiyanın silahları göz qabağındadır. Elə də müasir deyil. Amma hər halda müəyyən coğrafiyalarda təsirli ola bilər bəzi yerdə qalmış ölkələrdə. Amma harada belə bir savaş var ki? Mən təsəvvür eləyirəm ki, Rusiya rəhbərliyi indi əks tədbir kimi ancaq nə eləyə bilər? Demək, Şimali Koreyaya daha müasir raket sistemlərinin verilməsi, daha müasir texnologiyanın verilməsi istiqamətində addımlar ata bilərlər ki, Şimali Koreya bəlkə cəsarətlənib uzaq şərqdə yeni bir cəbhə xətti açsın. Amma bunu da açıq deyək ki, əvvəla inanmıram ki, Şimali Koreyanın nə qədər avantürist olsa rəhbərliyi labid məğlubiyyətə aparan belə bir addımı atsın. Amma atarsa, əlbəttə ki, təəssüf doğurur, kütləvi insan qırğınına səbəb olar, amma çox qısa müddətdə Amerika Birləşmiş Ştatlarının və müttəfiqlərinin gücü qarşısında darmadağın olar Şimali Koreya. Əslində, bəlkə də bəşəriyyət daha bir bəladan bu şəkildə qurtarmış ola bilər. Başqa bir hara göndərə bilərlər. Məsələn, İranı çalışarlar həvəsləndirməyə, İrana müasir silahlar verməyə çalışarlar ki, İran qorxmasın və dünya birliyi ilə qərblə konfrontasiya siyasəti seçsin. Amma orada da biz gördük, son aylarda yaşananlardan gördük ki, demək, İranın rəhbərliyi hər halda müharibəyə can atmır və Rusiyanın arzuladığı qədər avanturist siyasətə getmir. Onlar başa düşürlər ki, böyük qlobal müharibə
Ola bilsin ki, Rusiyaya nəfəs qazandırar, amma İrana heç nə qazandırmaz. İran üçün də ağır fəsadlar yarada bilər. Amma yəqin ki, İrana nisbətən daha müasir silahlar verilməsi istiqamətində addımlar atılacaq. Başqa harada? Afrikada 5-6 kiçik və baş tutmamış dövlətlər var ki, o dövlətlərdə çevriliş yolu ilə hərəsində bir polkovnik, bir general gəlib hakimiyyəti zəbt edib. Demək ki, vaxtı ilə demək, Prigojinin rəhbərliyi ilə o Vagnerçilər kömək edirdi onlara. Əsasən mərkəzi Afrika və ətrafında olan ölkələrdir. Dediyim kimi, əslində baş tutmamış ölkələrdir. Normal seçkisi yox, demokratiyası yox, parlamenti yox, ordusu yox. Belə bir primitiv gerdə qalmış ölkələrdir. Və indi onlardan 4-5-ində xuntalar rəhbərliyi həyata keçirdir. Və təbii ki, qərblə həmin o xuntaların arasında qarşı durma var. Ola bilsin ki, həmin o hərbi xuntalara müasir silah verəcəklər. Amma o da nə eləyəcək ki? O dövlətlər nə eləyə bilərlər ki? Bu, özünə təsəllidən başqa bir şey deyil. Ona görə də, əziz həmvətənlər, mən bilirəm ki, Rusiya-Ukrayna savaşını əksəriyyətiniz diqqətlə izləyirsiniz və çoxunuz görürsünüz, bilirəm rəğbətinizi ki, Rusiyanın, işğalçı Rusiyanın hərbi obyektlərinin sıradan çıxarılması və Ukraynanın özünü bacarıqla müdafiə eləməsini mənlə dəstəkləyirsiniz və yəqin ki, narahatçılıq keçirirsiniz. Azərbaycanın rəsmi kütləvi informasiya vasitələri də belə bir qorxunç təbliğat aparırlar. Rusiya sərt tədbirlər görəcək, Rusiyanın qırmızı xətti keçildi, Rusiya buna necə cavab verəcək? Heç nə, heç bir cavab verə bilməyəcək. Cavab verməyə cəhdlər eləsə də, bu hal-hazır ki, Rusiya-Ukrayna savaşında oyun dəyişdirən cavab olmayacaq. Yəni, bugünkü prosesi durduracaq bir şey olmayacaq. Bugün Rusiyanın Ukrayna ilə savaşda əldə elədiyi hərbi uğurlar insan qanı bahasına, insanların kütləvi şəkildə qırğına verilməsi bahasına və adi bu zirehli texnikalardan maksimum məsrəf edilmək bahasına əldə edilən xırda uğurlardır. O da nə uğurdu? Oktyabr ayından hücuma başlayıblar. Məsələn, heç müqayisə üçün sizdə təsəvvür olsun deyək. Ona görə deyirəm, daha Allah bizdən uzaq eləsin. Azərbaycanın bir rayonu boyda ərazini işğal eləyə bilməyiblər. Keçən ilin oktyabrından bəri. Həm də üstəlik də nəzərə alın ki, oktyabrdan aprel ayına qədər ABŞ-ın da yardımları olmayıb Ukraynaya. Həmin dövrü seçiblər ki, ABŞ-ın yardımları yoxdur. Başqa vaxt, deməli, lovğa-lovğa danışırdılar ki, ABŞ yardım elə, məsələn, biz 2 həftəyə Ukraynanı diz çökdürərik, amma 6 ay ərzində, deməli, ABŞ-ın yardımları olmadan, düzdür, Avropa ölkələri yardım eləyirdilər və Ukrayna öz daxili resurslarından istifadə eləməklə o hücumların qarşısını alıb. Amma Rusiya bu hücumlarda çox dəhşətli itkilər verib. Canlı qüvvə baxımından, hərbi texnika baxımından və indi onlar məcburdular, indi belə deyək də, alternativ heç nə yoxdur axı, yüksək texnologiya yox, heç nə ilə dünyanı təcrübələndirə bilmirlər. O uğuru imitasiya eləməkdən ötürü çoxlu sayda canlı qüvvə səfərbər eləyirlər, mümkün qədər 3 növbə işləməklə hərbi texnika istehsal edib, tanklarla, zirehli texnikalarla hücuma gedirlər və dəhşətli itkilər verirlər. İnanın ki, bu hücum bir neçə ayda belə sürətlə davam eləsə, Ukrayna çox ağır itkilər verdirəcək Rusiya ordusuna. Ona görə də hesab edirəm ki, böyük bir ehtimalla çox ciddi əks tədbir görmək imkanı olmayacaq Rusiyanın təsəlli xarakterli, təbliğat xarakterli müəyyən addımlar isə əlbəttə ki, atılacaq, amma o addımlar da savaşın taleyinə təsir etməyəcək.